Kidsver mağazalar şəbəkəsinin sponsorluğu ilə Elin Gözü reklamlardan sonra davam edir. Keçirik sizə. Deyim də, mən 10 ili televiziyada işləyirəm, bu 10-cu ildir. Bu adam mənlə birlikdə televiziyaya gəlib, bu oğlan, görən kimi mən tanıdım. Bu oğlan neçə ildir xalasını axtarır? Verilişlər var da, müxtəlif indi kanallarda verilişlər gedir, insanlar axtarırlar, ondan sonra belə. O vaxtı gəldi bizə, birinci də, təbii ki, bu sosial məsələ ilə bağlı verilişin birinci aparıcısı mən olacaq. Sonra digər verilişlərə də getdi, bu şəkil bu əlində hələ axtarır. Bugün yenə də gəlib, mən daha onun ürəyini qırmaq istəmədim, amma deyəsən, nəsə xoş bir xəbər eşidib ki, itkin düşmüş xalası... Tükmasandan Zeynəyə gəlir. Hə. Zeynəyə gəlir, gedə bilmirəm Tükmasana. Sonra şəkildən axirdən qaldırmışam, deyə. Bu xalamız hansı şəraitdə itmişdir? Bu, Sovet pasportundan gedib. Azərbaycanda vəsəqə almıb, yoxlamışıq. Hər yeri gedib, 30-cu bölməyə. Bütün yerləri gedmişıq. Bir dənə evdə şəkil qoymamışıq. Sağ olsun, Zaprosa cavab verdilər, şəkili axirdən çağırdılar. 16 yaşında pasport alıb. Bir də haçlar 2-ci də pasport alıb. Bu Türkmenistan'da 16 yaşında niyə gedibmiş? 16 yaşında gedmiyib. 38 yaşında gedib, 16 yaşında, aşağı 2-dən oyanıb vəsliqə almıb o da. O vaxtı elektronla yoxdur, köyünə pasportda. 2002-dən oyanıb, elektronla çıxıb, 91-dən bu yana aşağı 2-də, elektronla çıxmıb. 2002-dən çıxıb o Sovet pasportu. Yaxşı, bu gedib Türkmenistan, niyə gedib ki bu Türkmenistan? Satıb, yoldaşı satıb onu. Yoldaşını da öldürüb, getim Binə qəsəbəsində araşdırdım. Kişini da öldürüb, ikinci arvadını da öldürüb, bu adam 4 dənə arvadar, 3 kişi. Zaksda, üstə adam alıb. Bütün Zaksda axirdə sənətdən qaldırmışam, 30-cu bölmədən. Hamı sənətdən yığmışam. Aparmın, Suraxan oyanı araşdırma gedir. Qulaq asır, bu kişi demək, bu 4-cü xanımsın, xalamız 4-cü. Bunu da satıb, Tükmasana. Öbürlər də öldürüb. 2-3 dənə arva, Xəzər var, 1-ci bölmədə bu işə baxılıb. Qulaq asır, kişinin özü də ölüb. Kişini doğvan Məlibə, Mədiqanda. Öldürüblər. 97-ci də, hə. Bu da 91-ci-dən yoxa çıxıb, xalam. Demək, bu qadını da aparıb özü Tükməsindən. Yaxşı. Deyirəm ki, insan var ki, anasının, atasının bu qədər axtarmır. Gördük ki, ildir, bu xala deyib, özünü öldürür. İndi niyə siz xalanızı da... Axtarı demirəm. Bəlkə mən o xalanın arası qızıl Tükməsindən. 6-da ölü bastırmışam. Nənəm rəhmində getdi, nənəm tapışıq, bacı qızımı tap. Anam dedim, tap onu. Ananızı rəhmində getdi. Anam yox, anam xəyçə xəstəsidir. Bizim də ikinci qrupa xəstəyəm, üveyində əsma var. Nənəmiz rəhmədə gedir. Nənəm rəhmədə gedir. Ondan sonra 6 daim rəhmədə getdi, qaydaşlar rəhmədə getdi. 6 ölü çıxdı bir də həyətdən. Dalbada, Eqiz Məlim, Allaha and olsun. 6 ölü, hələ bir üst-üstə çıxdı. İnansan. İndi bu xalası gətirmək seçim üstünə baxsın. Getirək gələ, nəyə çatmı kömək edəcəm? Demirəm, azdır, suzdur, imkanım var. Deyəm, ölmürəm acını, Allah üçün həyətim var, eşim var. Mənim orada 8 otaqlı hövsanda evim var, pası o qadar. 30 sot torpağım var. Torpağın sotu 13 mal. Ona 10 sot var, əncə xalan tapılsın. Bəlkə pis vəziyyətdədir, bəlkə dardadır. Heç bir bu dünyada heç yapamış ki. Hamımız 3 gündür dünyadır, gəlmişi gedəcək. Adam var ki, xalasının puluna görə xalasını boğur. Görürsünüz. Gedin xalanızı görün, gəlin də. 5 ildir, nə oldu, ikisindəsən təxirə saldı. İcazə vermirlər. Ay, oğlu. Qardaş. 5 deyirdilər, o ikisini də sən təxirə saldı. Nə oldu təbi? Deyirsən, 3 günlük dünyada, deyirəm, yəni 5 idi o. İkisini də sən oradan çıxın. Yox, 6 ölü çıxın mən qapımdan, 6 ölü. Allaha and olsun. 5 gündür dünyadır, deyəm də. Nə aparacaq, hə, yığım, bəlkə pis vəziyyətdir, bəlkə dardadır, bəlkə tükməsdir, bəlkə... Təşəbbüsün də oradan təxirə var. Bizim də bir xəstədir bu, itən, ruh xəstədir biz. Anam deyir, anam da xəstədir. Dedi, bu ruhu hara apaq, qoy, o satacaq. O xalada nəsə şübhəzadır var, nəsə mən şübhəzadır. Bu ruhu xəstəliklə sizdən nəsimizdə var. Nəsimizdə var, hə. Nəsimizdə var. Nəsimizdə, bacım da xəstədir ikinci qrupa, mən də ikinci qrupa. İndi Allah şükür, xəstə adam da indi Allah şükür, bir yerişi var da, dərman içəri, macə olunur, motorində macə olunur, Allah hökumətdən razı olsun. Ana tərəfindədir xəstəli, ana tərəfindədir. Ana da xəstədir, ikinci qrup, hamım ikinci qrupuyuq. Sağ olsun, hökumət Allah canına sağlar, dərmanlar verirlər, hər şəhərlilər, demirəm, dünya izbaşı odur, qarışıqda bizim qarışıqlarımız... Deyirəm, indi bəlkə bu Türkmenistanda yaxşı-yaxşı gətirib, amma inanmıram. İnanmıram, Türkmenistanda çox sənətləri deyişirlər. Mən indi siz qərdişə salırsınız, mən sizə deyim, 3 il bundan əvvəl belə bir şey oldu, biz Türkmenistana getməli olduq, lazım idi ora getmək, bizim bütün sənədlərimizi hazırladılar, amma son anda biz gedə bilmədik. Çünki ora getmək çox çətindir, çox belə çətinləşdiriblər, o turist kimi biz gedirik təbii ki, bu şəkildə getmək lazım oldu.
Amma ki, vaxt verdilər, 2-3 ay sonra oradan cavab gələcək, nə bilim. Valla, Avstriyaya getmək asandır. Qapalı ölkədir. Nəinki Türkmenistan'a getmək. Qapalı ölkədir, Allah. İndi mən məhdə qalmışam. Bu ölkədə o gün internetdə baxıram, nə qədər turizm yerləri tikiblər, nə bilim, çox belə bahalı, ağ mərmərlərdən. Onu kim üçün tikirlər ki, bu qədər çətinləşdirir, çətindirsə əgər ora getmək? Özləri üçün. Hə? Özləri üçün. Herhalde. Onlar çok geçen yaşamayı sevirler. Geçen yaşamayı sevirler. Sevirler onlar. O bir kişinin 50 tane arvadı olur. 50 arvadı olmak geçen yaşamak demektir. Yok. Eğer pulu varsa hamısına da şərait. Bilirsiniz orada böyle o necə xan bəy zamanlar var da. Bax elə bir insanlar yaşayır. Geyim tərzlərdə elə ona uyğun. Hər halda belə deyək ki, biraz orada belə deyək, orta əsrlərdə olan adət ənənə hələ davam edir. Məsələn bir kişi 5-6 dəfə evlənir ondan sonra və digər məsələlər. Sağ salamat. Sat pul göndər gəlsin də. Demirəm, yerini getsəm də gedərəm. Bizə pulun tökərəm sizə. Niyə tökmürəm? Həyətimi satarım. Bir sotun sal. O zəng eləyə bir dəqiqə. Poçtla, poçtla zaman. Sənə gedərəm. Bir dəqiqə. Bir dəqiqə. Qoymurlar, icazə yoxdur. İcazə olar, mən danışım. Aha. Bir dənə söz deyim. Poçtdan cəmat Amerikaya buradan ayı göndərir, pasılıq eləyir, ayı, pul yox. Yəni bir canlı heyvan. Buradan pulunuzu göndərirsiniz o zəng gələn mənbəyə. Dəqiqləşdirəndən sonra, yox, dəqiqləşdirəndən sonra bunun adı nədir, familiyası nədir, sizi bir telefon əlaqəsinə calasın, pul göndərin. Bir ailənin qızını, bax, siz deyən kimi, eyni şəkildə ora göndərmişdilər, o 5-ci arvad idi orada. Satmışlar. Uşaqları olmamışdı amma qadının. Onu biz bura Azərbaycana gəlməsini təmin etdik. İntiqam bəy kimi. Özü qadın zəng elədi. Siz inanın ki, özü zəng elədi və özü haqqında məlumat verdi. Bəli, bəli. Ondan sonra, amma mən sizə bir söz deyim. İndi o ailə ilə peşmandı onu gətirdiklərinə görə. Ha, çox böyük problem yaşayırlar. Çox böyük. İndi siz narahat deyirsiniz, bizdən gələr məsələ başqa bir problem var. Mənə bu yaxında zəng elədilər, zülüm eləyir hamısına. Çox belə qəribə davranışlar nümayiş etdirir. Demək, 25 il idi bu qadın Türkmənistandaydı. 25 ildən sonra gəlib ailəsinə. Demək, ailənin 5 qızı var, bu böyükdən balaca qızdır. Və indi gəlib çox narazıdırlar, çox peşmandılar. Hə, çox incidir, çox böyük problemlər yaradıbdır. Çox böyük problemlər yadır. Nəsə? İzbə, həm də o yaşda buranın abı havasına örgənə bilərmi? Yaşayış tərzinə örgənə bilərmi? İqlimə örgənə bilərmi? Neçə ildən sonra? O da var. Niyə öyrənə bilmir ki? Burada 38 il yaşayıb. İnsanın bütün xarakteri, hər şeyi 17 yaşına qədər formalaşır. Amma indi o psixoloji, buradakı vəziyyət, oradakı vəziyyət. Siz niyə onu 4-cü arvad kimi ərə vermişdiniz? Bilməmişim, kişi, yaman kişi ol. Onu da öldürübə də, oğlanları öldürüb, başını da kesib, o yana kesib, kişi, aradan getirdilər. Aydındır. Keçirik digər bizim müraciət eləyən xanıma. Xanımın adı? Esmira xanımdır. Esmira xanımın neçə yaşı var? 42. 42 yaşı var, amma Türklər demiş ki, maalesef ailə qurmayıb hələ. Subay qızım. Niyə 42 yaşında subaysınız siz? İlçilər çox gəlir, yəni hər insana deyəni qabıl eləməsən ilçi ilgin, necə deyərlər. İlçilər çox gəlir. Nə olar bu ilçilərdən birini bəyənin də? Allah qoysa, Allah kərim namısı yaxşı olar, Elgiz müəllim. İndən sonra, 42-dən sonra. Bilmək olmur sabah nədir? Adam var ki. Bax, 25 yaşı olan xanımlar var. Allah deyir, səbir elə. 25-26 yaşı olan xanımlar var, fikir edirlər ki, İnstagramda yazdılar, mən onların üzrünü görmürəm. Deyilə, vay, vay, bizim vaxtımız keçdi, belə elə daha yox idi, daha biz ailə qurulmuyor. 26 deyirəm, sizin nə yaşınız var axı? 26 yaş elə ən gözəl vaxtdır. Əvvəllər, yəni biz balaca olandı, 26 yaşda qız heç, ümumiyyətlə, ailə haqqında fikirləşmir. Yadınıza gələn o vaxt oxumaq var idi, kariyerə var idi, sonra nəsə. Yəni ki, amma ki, 42 biraz çoxdur da, 42 biraz çoxdur. Mən elə heç yaş da vermirlər, heç kim yaş vermir, cavan görmür. Yox, mən təbii ki, sizə o yaşı vermək olmaz. Amma bioloji amil var da, bioloji sizə o yaş təbii ki, vermək olmaz, amma hər halda lazımdır getmək. Bu ildən oyuna qoymayın da. Bəli, bəli, inşallah, hamısı yaxşı olar. Yəni, çox gəlib gedən var, heç olmasa? Yəni, gəliblər, yəni, hər insan bəgənməzsən axı, yəni. Seçim eləyirsən. Bu sizin şəxsi işinizdə. Əslində, özünüz bayaq bu haqda danışdınız kulistə. Gördüm ki, belə meyillisiniz belə də ona görə. Yoxsa mən... Bu işin ehtiyatlı tutsun da, sonra gəlib deməsin ki, nəmə aliment məsələsi var, o var, bu belə düz eləyirsiniz. Yox, ağlı qızdır. Çox ağlı. O 42 yaş oturub ərə getməyibsə, ailə qurmayıbsə. Demək ki, o hər şeyi belə fikirləşən xanımdır. Yaxşı. Bəli, bəli. Çox düşünürəm, fikirləşirəm. Bilirsiniz, mənim anam, mən heç inanmıram ki, o dünyadan özü gedib. Bilirsiniz, necə hadisə baş verdi. Birdən gün sağlam adamdır, heç vaxt həkimə müraciət etmirdi. Yəni, getdi,
pul almaya, bankomat kart elinde. Gitti dedi, pul alırım, indi gəlirəm. Gördüm ya, gəlib çıxmır, gəlib çıxmır. Getdim akşam hava qaralıb axtarmaq. Soruşdum cemaatdan, yoxdur, uyan buyan. Sonra polisdən gəldilər, dedilər ki, yəni pasportimi bilmem anam hara qoyub. Hə, sonra səhər yenə getdim polisə, dedim ki, mənim axı anam yoxa çıxıbdı, niyə gəlmirdi? Dedi, sən bəgin bilmirsən, morxdadır. Dedim, necə? Getdim. Bilirsiniz, neçə gündən sonra ondan morxa dedim ki, anamın bankomat kartı vardı, pulu, paltosu. Morxa mənə dedilər ki, o kurtka da getirilib. Neçə gündən sonra gördüm, anamın paltosu qoşu balıqçıda. Hə, vəlinçik, mən inanmıram, o dünyadan özü gedib. Dedilərin nəsəncilin məsələsidir? Bu, 2010-cu ildə. Ondan sonra, Elgiz müəllim, anamın ölümündən sonra, gecən aləmində təkəm qız uşağı. Hə, görürüm ki, adam evin içində bütün daxıllar açılıb, tökülüb, yağın pulu axtarır da, pulun da nə? Hə, bir də görürüm ki, mənim çıxdım işığı yandırmaya, durdum ayağa, mənə çırpdı yerə. 15 gün mən dizim ağrıya-ağrıya duvarlara tuta-tuta getdim. Hə, o da o adam narkoman, qoşun balıqçısıdır, gəldi hücum çəkdi mənə. Mən də gördüm ki, yəni mən burada nə qədər canım salamatdır, çıxıb gedim. Hə. Həmin evdə. Bəli, ev hardaydı? Pirallahi qəsəbəsində. Hə, hə. Bəli. Köçən zamanda bu adam bu qoşu mənə qoymadı, yük maşını oturmaya apardı bütün malımı boşaltdı evinə. Sonra dedim ki, bu Murarın yanı şikayet elədim. Qoşu apardı, boşaltdı evinə malımızı. Bəli, bəli, mənə qoymadı. Dedi ki, sən heç kessən, sən heç kimin yoxdur, sən heç nə eləyə bilməzsən bizə, sən təksən. Hə, yəni bu yanı Allahdan qorxmalılar, necə deyərlər. Hə, yəni mən çıxıb getdim. İndi harada yaşayırsınız? Zirə qəsəbəsində, orada yaşayıram. Bu evinizi satdınız? Yox, yox, yox. Gəl, sonra ondan alaq. Gəlib gördüm, gəlib gördüm, ev, nəinki əşyərdə qalan əşyalar var. Öyü söküb qutardı getdi. Ev yoxdur. Mənim propiskam orada qeydiyyatım, ev yoxdur. Hə, heç kəs ona heç nə eləmədi, de. Deyə baxa bilərsiniz. Ona heç nə eləmədilər. Heç nə olunmadı bu adama. Aha. Yəni, bab ələnçik. İndi o ev indi sökülmüş halda qalıb orada. Bəli, boş torpaq, yerinə yeksan. Sənədi var əlinizdə? Mən orada propiskadayım, qeydiyyatım, şəxsiyyət vəsiqəsində. Olmayan evə? Şəxsiyyət var, yəni... Bu necə ev idi? Kommunal belə... Yox, samastroyka. Öz. Anam pulla almışdı. Bəli, bəli. Bunlardan almışdı. Yox, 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 yox. Tamam, başqa bir. Neçə sot həyətiniz var? Böyük heyətdir. Neçə sot? 20 sot olardı, 20 heyətdir. İndi durur o həyətini? Yox, söktü, dağıtdı. Yox, evi söktü, həyəti ki, belini alıb aparmadı? Yəni, boş torpaq qalıb da. Hə, boş torpaq qalıbdır. İnsan gəlir, evi alır da. Aydındır. Siz indi zirədə harada qalırsınız? Zirə qəsəbəsində. Qəsəbənin özündə qalırsınız? Bəli, mərkəzində. İndi bu Pirallah qəsəbəsində təzə orada infrastruktur qurulur, təzə ora başçı gəlib, orada vəziyyət çox yaxşıdır. İndi orada qəşək qəsəbə qurublar, qəşək körpü açılışı olubdur qənzin üstündə. Adam elə bir ki, Antalya'dır, elə gözəldir ki ora, çox gözəldir, çox yaxşıdır. Hə, çox qəşəkdir. Yaxşı düzəldi bilər, səliqəlidir ondan sonra. Biz də orada azdır evlər. Hə, evlər azdır. Amma getdikcə böyüyəcək bilər. İndi siz müraciətinizi yeniləyə bilərsiniz, kömək eləyərik sizə. Hörmətli tamaşaçılar, bu məqamda reklamlara ayrılaraq, reklamlardan sonra qaldığımız yerin davam edəcək inşallah. Bu ana hər dəfə mənim görəndə gəldi ki, bizim vəziyyətimiz elə pisdir, biz acından ölürük. Uşaqlarım işlə, belə baxırdım, deyirdim, axı, necə ola bilər? Şirniyyat işinə razılaşmalısınız, hanım. İş işdir. Olsun şirniyyat işi. Bu özəl işdir, bugün vardır sabah, yoxsa ora neyinəcəyim mən? Yəni, mənim getirənim yoxdur. Bizim ixtiyarımız yoxdur, xaiş edirəm. Bir də belə şeylərə görə bizi narahat eləməyik. Kids World Uşaq Geyimləri mağazası 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibəti ilə may ayının 27-sindən iyun ayının 2-sinə dək bütün mallara 70%-ə qədər endirim kampaniyasına başladı. Ziyafət geyimlərinə, ayaqqabılara,
çarpaylara, aksesuarlara, oyuncaklara, bir sözle mağazada gördüğünüz bütün mallara 70%'e kadar indirim kampanyası məhz sizin evladlarınızın zövqlü görünmesi ve keyfiyyatlı məhsullar istifadə etmesi içindir. Kids World ile yürüyün, sevgiyle büyüyün. Bayramınız mübarek, aziz balalar. Telefon nömrələrimiz 012 409 80 80 050 409 80 80. Kids World Türk Uşaq Geyimləri Mağazalar Şəbəkəsi yayın gəlişini heç kimin xəyalına gətirə bilməyəcəyi böyük kampaniya ilə qarşılamaq qərarına gəldi. Kids World yazıya kolleksiyasının seçilmiş mallarına 70%'e kadar endirim. Bəli, düz eşitdiniz. 70%'e kadar endirim. Əlaqə nömrəsi ulduz 80-80. Kids World ile yürüyün, sevgi ile büyüyün. Uşaqların ən çox izlədiyi cizgi filmləri, rəngarəng uşaq oyunları, ən son uşaq filmləri, maarifləndirici verilişlər, bir sözlə, uşaqları maraqlandıran hər şey burada. ARB Günəş onların sehirli məkanıdır. Övladlarınızı 24 saat bizə əmanət edin. ARB Günəş, Azərbaycanın ilk uşaq kanalı. Bu dəfə bəstəkar müğənni Hacı Nazimin qapısını döydük. Şov biznesdə dost yoxdur. Fikrinə sənətçinin münasibəti. Kim ki deyir dost yoxdur, istər bu sahədə, ümumiyyətlə dünyada, deməli o insan özü dost ola bilmir. Heç ya da bilmir ki, dostluq nə deməkdir. Emil Bədəlov niyə çəkiliş məkanını tərk etdi? Üzr istəyirəm, deyiləsi bir məsələ deyil. Yəni, nə barədə deyiləsi, efirə deyiləsi məsələ deyil. Əməkdar artist Röya ilə aralarında nədən inciliyi düşüb? Danışmırdıq, ona görə danışmırdıq ki, danışsaydıq problem olardı. Bəstəkarlar yaxşı mahnı yazmır deyən müğənniyə nə cavab verdi? Mən Mənzurə xanım gedib qapıda... Yəni yaxşı mahnılar var. Çapı baxıb fləşkartda ona mahnı verə bilmərəm. Bu bazar saat 11-də ev gördü də. Mən bu sənətə... Öz həm sənətindən, qabiliyyətimlə gəlmişəm. Çünki mən bu sənətdə xəyanət edəməmişəm, heç kəsə. Mən Mir Nazimin oğlu olaraq mənim üçün bir balaca Həsən doğub. Atam mənim dayağım olub da, bu yolda. Amma atamın atası şofer olub, sürücü olub, o lap, necə deyim sizə, lap əziyyətlə bu sənətə gəlir. Bizim ailədə kamança sənəti uzun illər hələ yaşayacaq. Qaqaş, ən cano, yenəmə sən. Bağışına da ən səhv gəlmiş oxu. Hə, bu vəziyyətdə trasa çıxmısınız. Hə, mən trasa biz vəziyyətdən çıxmışam. Hey, nəzdə ağzı, onda aşığım bilə. Mən trasa çıxan oğlanlardan böyül ama. Həyin, boksun şərt dəynəsi danışıram. Geləcək, gələ. Artıq əsli çöpətdə olmasın da. Olmaz, olmaz. Şişə sözdə işlənməsin. Bir də ki, əvvəl şərt var, hələ şeylə olmasın. Nə? Biz şəriklər olaq, şəriklərin qabağında heç şərt dəyəməm. Lazım deyil, Beşo, öldürmə. Yox, Beşo, lazım deyil. Bu dəfə düşmənlər daha çoxdur. Buna baxmayaraq, o tək döyüşməlidir. Sağ qalmaq uğrunda mübarizənin davamı. Raid 2 bu axşam saat 22:30-da. Kids
Hamburg Mağazalar Şəbəkəsinin sponsorluğu ilə Elin Gözü reklamlardan sonra davam edir. Sizin atanız nə zaman rəhmətə gedib? 92-ci ildə. O niyə rəhmətə getdi? Amma belə də ürəyi tutdu, rəhmətə getdi. Ürəyi tutdu, rəhmətə getdi. Bu zirədə siz kimin evində qalırsınız? Nənə babam. Nənə babam rəhmətə gedib. Nə oldu day, hamısı sizə qalmışsınız? Dədəyi belənçik, babelənçik. Adam qalmadı ya day. Bəli, bəli. Yaxşı, bu nənə baba ananız, atanızdan sonra rəhmətə gedib. Ana, yox, əvvəl baba, sonra nənəm, sonra dayım, sonra anam. O zirədə ki, indi baba eviniz var ha, orada da tək yaşayırsınız. Bəli, bəli. Ha, çətin deyə bu xanıma tək qalmaq. Özünüz deyil, işsizəm mən, mən işsizəm. İşsizsiz. Bəli. Belə müavinət almırsın. Yox, işinə. Sayda nəyəsə orada bir şey dikib, məsələn, kiməsə kirayə verərdi. Yox, işə mənə yəni kömək eləyə bilirsiniz. Həyətiniz var orada, neçə sotdur? Böyük heyətdir. Orada böyük həyətdir. Hə, bəli. Əkib becərmək çətin olar. Yox, mən özüm sənayətimi də var, maliyyəni qurtarmışam, sənayətim var. Zirənin özündəsiz də, lap mərkəzdə. Bəli, bəli, bəli. İzmənim, olar Buyurun, buyurun, buyurun. Esmərə xanım bizim sığınacağa gəlib gedir, təmiz dünyanın. Yəni, düzü kifayət qədər biz tərəfdən, yəni, biraz köməkliklər elənib. Çoxlu sənətləri yox idi, yox sənətlərin düzəlməsində kömək olmuşuq. Xeyli işlər gedir, hal-hazırda da bu işlər gedir. Doğrudan Esmərə xanımın vəziyyəti yaxşı deyil. Yəni, bir insan kimi demək olar ki, heç kimi yoxdur, heç bir qoxu məqrabası yoxdur. Yəni, bu insanın o... Maddi resursları yoxdur, bir. Çünki işsizdir. Düzdür, gələndə, gedəndə o təmiz dünyadan lazım olan dəstək olunu buna. Bir yay idi, gəlmişdi, doğrusu, mən bunu deyəcəm. Yay deyildi, faizə çəkən vaxt idi. Sentyabr ayında idi. Düzdür, mən çox pis oldum. Özü baxanda ki, birindəki yemək içməyin arası sağdır. Bəli, yemək özümə baxan xanım. Və indi biz tərəfdən lazım olan dəstək ona elənir, indi də elənir. Amma bu işsizlik məsələsini mənə elə gəlir ki, Ona görə gündəmə gətirib ki, bu yaxınlarda biz onu göndərmişdik, dərzilik, səhv eləmələrdə, dərzilik kursunu qutardı əmək və əhalinin sosial məşğulluq mərkəzlərində. İşsizdir. Yəni, amma digər hansı ki o sosial problemləri var, bizim təşkilat ona dəstək olur, hazırda iş gedir. Yaxşı adam olsaydı, adam ərə verərdi onu, düzdür. Allah kərimdə hamısı yaxşı olur. Hə? Allah kərimdə hamısı yaxşı olur. Hə, üzün güldü, üzün güldü amma. Bir yaxşı insan olan, nə olar? Yaxşı belə namusu, qeyrətli, ondan sonra o da yazıq qızdır da, verərdilər ərələ başmaq. İnanın ki, mən sizə bir söz deyim, çox xəyalı bir insandır. Deməli, saatlarla gələr, gözləyər, mən indi birdən məhkəməyə gedirəm. O otağın qapısının ağzından içəri keçmir. Yəni, orada gözləyəcək. Yəni, insanda həya var. Amma belə görkəndə deyərik ki, məsələn, başqa cür həyalı qızdır. Ona dəstək çıxı. İndi tək indi gözləyin, mən belə təklif edirəm. O demək deyil ki, bu məsələdən çıxış olar ancaq budur. Yox. Mən sizə deyim, biz götürək nəzarətimizə, diqqətimizə. İndi mən çox qorxuram ki, Verilişdən sonra o pis niyyətli insanlar var. Torpağını ələ keçirmək istəyən olar. Ondan sonra nəsə başqa-başqa fikirlərə düşmək istəyən olar. Onlar bilsinlər ki, bu onlarda alınmayacaq. Valla, çox çətin olar. Alınmayacaq. Çünki həm qadın hüquqları müdafiə cəmiyyəti, Mehriban xanımın rəhbərliyi etdiyi o müəssisə, onlar diqqətdə saxlayırlar, nəzarətdədirlər, nəzarətində də onların. Biz özümüz, Elin Gözü verilişinin bütün kollektivi, Artıq sənə bağlı biz fikirləşəcəyik, bizim diqqətimizdə olacaqsan hər zaman. Nə problemin oldu? Buradan bir sual verim. Buyurun, buyurun. Bir sual verim sizə. Buyurun. Siz 7 il bundan qabaq 35 yaşınız olub, düzdür, uşaq olmamısınız da. Müəyyən bir yaş. Necə sizə qonşu boyda təzik eləyə bilər, əmlakınızı ala bilər? Yəni, sizin savadınız da var da, dediyinizə görə. O yüzü mənə dedi ki, sən təksən, heç nə eləyə bilməzsən. Cinayət işinin başlanmasının rədd edilməsi barədə qərar var, müvafiq orqanlara, bütün sənədlər var əlində. Yəni, lazım olan insan sizə müraciət olmaz. O qədər sizə gedib gələn adam olur. Yox, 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 yox. Durar durmaz, onun üçün gəlib ala bilər. Siz müəyyən məsələlər var. Biraz o məsələ qaranlıqdır. Yox, qaranlıq deyil. Bilirsən, görürsən ki, nəsə olur, adam şübhələr deyirsən, ya, bu qonşunun işi. Hansı ki, son xəbər yoxdur, o işdən. Məyyən şeylər olur da, adam, yəni ki, ona görə bütün bunları araşdırmaq lazımdır. İşləmişəm, xanım, çox gözəl sual var. İşləyirdim mən, bilirsiniz necə? Körək müəllimini necə aldılar? Gözləri götürmürdü, paxıllığımı çəkirdilər. Bəlkə sizi şirniyyata göndərək. Şirniyyatla aranız necədir? Baxaq görək də, yəni. Şirniyyat pişirmək. Onu da bəyənmirsiniz.
Belə aramız necədir? Şimdi bündü başqa biz nə iş düzəldi? Ay hala xanım, deyin, qurban olayım sizə. Bugünkü gündə Elgiz bəy nə isə sizə təklif eləyirsə, çox sağ ol deyir, nədənsə başlayır. Hələ siz seçim eləyirsiniz. Əgər o üzüm yığıb yiyib yaşayan adamdırsa, o razılaşmalıdır o. Şirniyyat işinə razılaşmalısınız. Xanım, iş işdir. Olsun şirniyyat işi. Mən işləmişim gecə gündüz. Məni tanıyan nə bilirlər? Harada işləmişsiniz? Mən Göbəlixanada. Ha, boş salonda. İşləmişim. Göbələk orada təsərrüfat var, orada işləmişsiniz. Bəli, bəli. Nə qədər? Gecə gündüz işləmişim. Neçə il işləmişsiniz? 5 il. Deməli işləyə bilərsiniz. Bilir, işi bilir, o işi bilir. Bilərsiniz. Niyə axı kiməsə möhtac olmalısınız? İntiqam müəllim dedi ki, istixanalar var. Bax, orada pomidor, xiyar yetişdirirlər, göyərdi. Orada da işləyə bilərsiniz. Orada gül də becərirlər. Orada da hələli işləyə bilərsiniz də, xanım. Sizin həyat yanının torpaq sahəniz nə qədərdir? Heyddir də, böyük heyddir. Neçə sot olar, deyin mənə? Belə... 20 düzə. On var. Zirədə balaca həyat 5 sot olur ən azı. 5-6 sot. On var, 10 heç olur. Belə, olar. İndi bilirsiniz, bizə müraciət edirlər. Bax, mən sizə keçən dəfə dedim, tamaşaçılara dedim də, bir də ekran qarşısında əyləşənlər, siz yox idiniz verilişdə. Ayda, necə, bax, Pirallaha qəsəbəsində, gör sözü necə gətirdi. Demək, Pirallaha qəsəbəsində mən tez-tez gedib gəlirəm bu aralarda. Demək, orada bir ailə var idi, 3 oğuldu, anadı, 4 nəfərdilər. Bu ana hər dəfə mənim görəndə gəldi ki, bizim vəziyyətimiz elə pisdir, biz acından ölürük. Uşaqlarım işte belə baxırdım, deyirdim, axı necə ola bilər, bunlar cavan uşaqlardır, yoxdur da, belə şeylirdi, valla, and içirdi, çörəyimiz belə. Mən hər dəfə onların qapısından keçəndə sözün düzü belə ehtiyatla keçirdim ki, yenə qadın çıxacaq, yenə başlayacaq belə ağlamağa, ürəyim pis olur da. Bir gün gəldim, üstündə bir müddət keçdi, çoxdan da getmirdim. Bu, axırıcı dəfə yenə gedəndə gördüm ki, bunların evlərinin qapısında maşın dayanıb. Oğlu da maşındadır. Obrisi qardaş da deyəsən yumağa hazırlaşır. Gətirdi belə, baxdım, dedim, obrisi qonşudan soruşuram ki, bu kimdir, bu kimin maşındır? Bunlar dedi ki, öz maşınlarıdır. Dedim, nə yaxşı, maşın alıblar bunlar. Dedi, Elgiz bəy, bəs bunlar ortancıl oğlu evləndiriblər. Qadın gedib Masallıdan, Masallının kəndindən. 22 yaşında bir qız alıb gətirib oğlu üçün, ortancıl oğlu üçün belə. O qız nələr yaradı bunların həyətində. Bunlar, inan, mən açıq deyəm, deş ki, məsidlər, 3 qardaş, bir ana. Acından ördü. İndi, demək, qız gələn kimi, birinci təsərrüfat yaradıb. Təzə yumurtalar gəlibdir, qaz yumurtalar gəlibdir. Biri 1 manatdır, satırlar. Biri 1 manatdır hələ. Hə, 1 manata, yox, 6 manata. Yumurtanın biri 6 manatdır, həmin yumurtanın biri. Demək, bu xüsusi cins qazdır. Bu, 20 kiloya qədər böyüyür, yekəlir, va belə, nə boyda olur. Qız, demək, bundan gəlib, bu təsərrüfat ya, birinci 10 dənə yumurta alıb. Belə, indi, demək, bunların bir 60-70 dənə qazları var, yumurtanın birində 6 manatı satır. Çünki o yumurtadan cücələr çıxır, bax, bu şəkildə, yəni istifadə edəməyəcək. Bu belə, qızın toyuq cücə ayrıca. Ondan sonra götürüb, adam, kətdən adam gəlib, qızın atası, bir dəqiqə üzr istəyirəm, təndir qurub. Təndir yoxdur bunu, həyətdə 2 dənə təndir qurublar. Orada çörək pişirir, təndir çörək, arvada öyrədiblər. Aparırlar master class. Kətdə bu arvada deyilir, bax, çörəyə belə pişirir. Masallı sözünə birinci 3 hərfi var, mas, bax, o master classına əvvəlidir. Bəli, qadını aparıblar, orada öyrədiblər ki, bəs belə, çörəyə belə yapmaq lazımdır, deyil. Birinci soru qadınla görüşdüm, mən söhbət elədim, deyil, 2 günə öyrəndim. Bu belə, qadın çörəklə qazanır, gəlirmi? Gəlin qazlar məsələsi çoxaldır, bundan qazanır. Oğul istəyirəm, o qızı boşasın. Elə bu son deyil. Maşallah, Pirallahı qəsəbəsi meyvələrin çox olduğu yeri, yəqin ki, siz mənim sözümü təsdiqlərsiniz. Və bunlar deyinirlər, yayda bu meyvələr ki, hamısını yığırlar, toplayırlar, özlərində ağaçlar var, masalda da qız gelin bağı var. Mürəbbələr hazırlır, 40 cür. Yayda bunları hazırlayırlar. Bunların 1 manat 15 qəpikdir. Hamısını öyrənmişəm, ki, mən sizə necədir. 1 manat 15 qəpik bunların xərci çıxır bir balon üçün, balaca bir şey. Qışda 4 manata satırlar. O qızın qohum əqrabasında, yəni bir adam... 4 manata satırlar. Görün, bu qışda hər yay, məsəl üçün, gedir də hamı, bütün çay evləri, bütün restoranlar hamı almır, bütün hər yerdə. Bundan əlavə, yarpaq, tənə yarpağı, qız... Yıxıl, evin dirəkdir ya, yox. Və haradaydın sən? Qayınlar maşında alıblar,
Ondan sonra cam, hele onlar deyir, başka köməksiz adamları kömək edirlər. Deyir, bir rus var orada, çok yaşlı kadındır deyir, onu götürüb himayeye götürürler, ona bunlar kömək edirlər. Yemek yaparlar, nəsə nəsə. Həmin ailə. Həmin ailə. Allah Allah. Mən neyi demək istəyirəm? İndi deyirəm ki, belə bir, indi təbii ki, bəli. Cazı verir sözü. Buyurun. Çünki siz deyirsiniz, bey Allah deyir ki, belə iş o özel işdir. Bugün vardır, sabah yok, sonra ne inəcəyim mən? Yani mənim getirənim yoxdur. Kimə burada naxrazdan garantiya alır ki, mən burada işləməliyim. Yani sonra ne inəcəyim mən? Bu belə işdir ki, bugün var, sabah yok. Yani, hansı iş bugün var, sabah yok? Xanım, Esmira xanım, biz bilirik ki, bugün varıq, sabah özümüz varıq, yoxsa yox. Sonra ne inəcəyim? Həmişə daim orada bu iş olmur. Zirədəli iş. Bilirsiniz, indən sonra belə fikirləşmək lazımdır. Belə xırda biznes, dolanmaq üçün, cəmaatın, məsəl üçün, çətinliklərdən çıxması üçün təkliflər olsa yaxşı. Belə ağlı təklif olursa biz nə yaxşı buradan səsləndirərdik ki, cəmaat məsəl üçün bilsin. Görürsünüz, üç tərəsini mən dedim. Çox şeylər var. Və mən yenə də deyirəm, çox arzu eləyirəm ki, siz pis adamların o pis niyyətlərinin qurbanı olmayasınız. Biraz çətindir o, biraz çətin olur. Uşaq gətirirlər, bir də görürsən ki, qadın bir dəfə çıxıb, ki, bəs belə-belə verilişdə danışır qadın ki, mənim iki uşağım var, həyat yoldaşım deyir, məni bezdiribdir, artıq boğaza yığılmışam, mən bilmirəm bu uşaqla, o qədər deyir, nifrət eləyirəm ona. İndi insandır da, deyir də sözlə. Ana balasından, bu birsiz, bu çox belə deyək də, hər dəfə rast gəlinən bir məsələ deyil. Oxuyuruq, düzü saytlardan oxuyuruq, belə bizim gözümüzə çox gəlir. Çox belə deyir ki, ay nə qədər, amma əslində belə, yəni ki, hər rayonda deyək ki, bir dənə belə bir hadisə olsa, bu böyük bir işdir. Yəni, Azərbaycan nə qədər, məsəl üçün, rayonlarımız var. Qadın gəldi, belə danışdı, dedi ki, bəs belə bezmişəm, nifrət edirəm, həyat yoldaşım, uşaqlar da gözümdə dövür. İnanın ki, kanalın qarşısı doludur, maşınlardan gəliblər. Hə, nə olub, sizi çağırırlar, bizə deyirlər. Hə, biz uşağı götürmək istəyirik, uşağı götürək. Burada bəyəm uşaq alverik, biz işindən məşğul olur, ya uşaq bağışlamaqla məşğul olur. Bizim ixtiyarımız yoxdur, xahiş edirəm, bir də belə şeylərə görə bizi narahat eləməyin. Bu çox, uşaq götürmək elə bilirlər ki, balaca bir şeydir. Nə ergiz, nə bizim ümumiyyətlə belə nə ixtiyarımız var, nə hüququmuz var, nə də bizim həvəsimiz var. O qadın nə qədər desə də, birinci hökumətimiz var. Bu uşaq hökumətə təhvil verilir. Öz də ailə, ata və ana imtina ərizəsi yazır ki, mən uşağımdan rəsmən imtina eləyirəm. Bax, ev yox, burada deyir. Sonra biz əlaqədar təşkilatlarla işləyirik. Bu ərizə əsasında uşağı təhvil veririk uşaq evinə. Ondan sonra zəhmət çəkin, gedin uşaq evində müraciət edin, onlar da baxırlar, araşdırırlar ora. Bura mənim uşaq yeridir. Yəni, nəyə demək istəyirəm? Ekranda kim oldu? Görürlər, o dəqiqə başlayırlar, zənglər, müraciətlər. Bax, indi sizə görə o zəngi deyəcəm, mən ölürəm onun üçün, alacağım, evlənmək istəyirəm. Bu, birisi deyəcək ki, gəlin onun həyat. Hə? İnanmək olmaz axı. Hə, ona görə də mən yenə də demək istəyirəm. Bizim diqqətimizdə biz sizin həyatınızı indən sonra izləyəcəyik. Yaxşı. Zirə də gözəl kənddir. Ora çox yaxşı, orada insanlar var, əməksevər insanlar var. Çox mehriban insanlardılar zirərlər. Buradan salamlayıram hamısını. Orada da yəqin ki, sizə çox diqqət yetirərlər, qoymazlar. Yəni orada da yəni qonşular çox istəyərsin xətirinizi, yox? Yəni, görürsünüz də, iş axtara qalmışam. Oranın bəlli qaydaları var, mentaliteti var. Onu əməllərdirsə, heç kimin işinə şey yoxdur. Vəssalamdır. Yox, mentalitetə uyğun yaşayan qızdır. Biz indi belə nəticəyə gəldik. Bizə müraciət edən insanların müraciətindən bağlı. Bu, üzü maskalı xanıma deyirik ki, əlimizdən gələn edəcəyik ki, sizin həyat yoldaşınız gəlsin. Hə, qalsın, qayıtsın, gəlsin. İndi bu məsələ ilə bağlı Məlahət xanımdan Toğrul bəy. Hə? Tural, hə, bu məsələ ilə bağlı Məlahət xanımla Tural müəllim, hüquqşünas məşğuldular. İnşallah indi yaxşı nəticəsini verər. Hakim də düzgünün, ondan sonra ədalətli qərar verir. İndi biz deyirik, burada qonşular düz danışmış, amma o inşallah məhkəmədə bu məsələ daha geniş şəkildə araşdırılacaq. İnşallah arzunuza çatarsınız. Ağlamayın, əriniz, həyat yoldaşınız gələr. Amma çox xahiş edirəm sizdən. O kişini tutun, daha buraxmayın. Yaxşı? Yəni, kömək elə, Eygiz müəllim. Dəqə suaba sən, onun ərzini dəqə tapdın. Hə, inşallah, inşallah. Allah sənə də arzını... Əriyin yosu, bu sudur, əriyin yosu. Hə, inşallah, inşallah. İndi tapılar, Allahın köməkini siz də arzunuza çatarsınız. Bir qucaqlayarsan xalavı. İndi görək, xalavın indi tapılandan sonra birdən xarakteri sənə uymasa, birə dilli olsa, təzdən Türkmənistanı qovlamazsa, yox, biz bu xarakter başqa cür oldu, birə dilli oldu. Olsun, biz ona... Qovmayacaqsın, təzdən get hara gəlmişsən ora. Yox, Allah həlləməsin, biz hələ şey eləməli, qonaq olacağım. İnşallah. Hə, biz yadım ehtiyat edir də. İnşallah tapılar.
uşaqlar, sizin də xalanız Allahın köməyindən və digər bizim xanımla bağlı görək indi sizin üçün biz nə fikirləşirik. Hər halda mən çox istərdim ki, siz zirədə işləyəsiniz. Orada idarələr var, işıq idarəsi var, poçt var, məktəb var, nə bilim, min dənə orada yer var. İndi adam indi bir fikir, biz də bir fikirləşərik, götür qoy eləyərik. Ola bilsin bu yaxınlarda çıxış qrupu ilə mən sizə gəldim. Gəlmək olar. Olar. Gələk həyətdə qəşəng hava da yaxşı, bir çay içək. Olar. Ha, yaxşı. Hacan. Onların sözünə görə mən başa düşdüm ki, xanım deyir, mən yəni oxumuş qızam, o torpaqda işləmək istəmirəm. Yox, bir dəqiqə. Bəli. Xanım, mən özüm iki dənə ali təhsilim ola-ola. Mən təqaüdə çıxandan sonra, mən gedmişəm birinin evində, mən pul qazanmaq üçün, gedmişəm birinin evində, xoreydə pişirmişəm, kömək deyiləmişəm. Mən özüm ali təhsili, iki dənə ali təhsilim ola-ola, kiminsə uşağına da baxmışam. Evimdə şirniyyat pişirmişəm, necə Elgiz bəllim deyir, şirniyyat pişirib satmışam. İnsan geri işdən qorxmasın. Demək, yox hanım, bir dəqiqə. Deməyin ki, siz nəyisə təhsil almışsınız, gedib o torpaqda işləyə bilməzsiniz. İşləmək istəyən, qızım, ay qızım, mən sizi başa düşürəm. İşləmək istəyən, əlinə süpürkə alıb küçəni də süpürə bilər. Hələlik, haradasa idarədə iş tapana qədər. Əgər çörək yemək istəyirsənsə, işləyərsən. Ən güncdə işləyirdim mən. İşçisi onun bəhrəsini gördüm, day bəstü. İnşallah, yaxşı. Hər halda ac qalmaqdan ki, yaxşıdır. Çörəksiz üzüm yeməkdən ki, yaxşıdır, gedib şey. Yəni ki, ona görə mən Fatimə xanımın sözünü deyirəm ki, paxta fikirləşmək olar. İnşallah, yaxşı olar. Narahat olmayın. Hörmətli tamaşaçılar, mən təşəkkür edirəm ekspertlərimizə də. Gözəl iştirak elədilər verilişimizdə və nəticələr haqqında sizə məlumat verəcək. Çox maraqlıdır ki, bu insanların taleyi, sonraki taleyi necə olacaq, məsələlərlə bağlı o problemləri həllini necə tapacaq. Bu haqda biz inşallah sizə məlumat verəcək. Ona görə də həmişə olduğu kimi verilişimizi seyr etməkdə davam edin. Sağ olun, özünüzdən və yaxınlarınızdan müğayət olun. Elin gözündə bu dəfə. Qaynana müdaxilə edir, deyir ki, sən qızımı boşa, mən qızımı ailə quracaq, belə yaxşı eləm. Bəli. Gənc ailənin ayrılma səbəbləri. Adam həyatının sənə güvənib, sən deyirsən ki, yaxşı olmuşdu ki, elə biz o vaxtı uzaq sənəmişəm. Təzik, yoxsa... Yəni, mən onun qızını vursaydım, mənim evimdə onun qızını vursaydı, biz surokdaydım. Əl qaldırmışam deyən adam 10 dəfə eləyib onu. Bu bəyin düşüncələrində ciddi problemlər var. Onun danışdıqları nə dərəcədə həqiqətidir? Mən sizin həqiqətən də düzgün danışdığınıza inanmıram. Var dövləti əlindən çıxan xanım studiyamızda. Mən pulumu tələb eləyirəm. Onu buraxmalar ki, məndən xahiş eləyib. Özü şikayət eləmək istəyir, onu bizim verilişinə. Bütün bunlar sabah 15:30-da Elin gözündə. Kids World mağazalar şəbəkəsinin sponsorluğu ilə Elin Gözü təqdim etdi. Müzik